Salam, hörmətli Hüseyin TV izləyiciləri və Hüseyin TV Live izləyiciləri. Əgər Hüseyin TV kanalına və Hüseyin TV Live kanalına abunə deyilsinizsə, xahiş edirəm ki, abunə olasınız. Əziz izləyicilər, sizinlə mən siyasi blogger Orxan Ağayevdir. Ölkənin büyükləri koronavirusla boğucluğu vaxta İlham Əliyev götürüb məmurları işdən azad edir, güyə Beləsuarın icra başçısı korrupsiya ilə yaxalanıb. Və baş prokuror Zakir Qaralov Dusya oğlunu işdən azad edir. İlham Əliyev, əcəba sual verirəm sənə. Sənin təyin elədiyin icra başçıları hamısı oğru deyirlərmi? Hamısı Azərbaycan xalqının sərvətini talan eləmirlərmi? Ailələrə terror eləmirlərmi? İşgəncə eləmirlərmi? Hə? Və ölkənin bir nömrəli cinayətkarı sən deyilsənmi? Sən Azərbaycan xalqını büyünləri acından qırmırsanmı? Azərbaycan körpələrinin büyünləri haqlarını yemirsənmi? Nəyə görə büyünləri Azərbaycan vətəndaşı evində ac vəziyyətdə dayanmalıdır və dövlət ona heç bir qayğı göstərməməlidir? Nəyə görə Azərbaycan vətəndaşı büyünləri öz haqlarını istəyəndə siz onu dubinka ilə şərləyərək Azərbaycanın həbsxanalarına tıxamalısınız? Orada ona işgəncə verməlisiniz. Özünüz də humanistlikdən danışırsınız. Belə humanistliyim olar. Erməniyə pulsuz qaz verirsiniz. Deməli, benzin verirsiniz. Nəyə görə bilirlər Azərbaycanda benzinin qiyməti hələ də 90 qəpiyidir? Nəyə görə Azərbaycan vətəndaşına 30 qəpiy, 20 qəpiy benzin salmırsınız aşağıda? Axı, bu benzin Azərbaycan xalqınındır. Bu neft Azərbaycan xalqınındır. Sizin deyil. Sizin ailənizin deyil ki, Azərbaycanın milyardlarını talan eləyəsiniz, obşar şirkətlərdə saxlayasınız, İsveçrə banklarında, Rusiyanın banklarında saxlayasınız. Librovkada oğluna 35 milyonluq deməli, ev alasan. Bu Azərbaycan vətəndaşlarının haqqını niyə yiyirsən? Və sən evdə yatanda, başını deməli, yastığa qoyanda heç vicdanın sızlamır ki, sən 10 milyon xalqın 9 milyonunu ağlar günə qoymasan. Şəhid adamlarının gözünü yaşlı qoyursan. Nardaran hadisələrində günahsız yerə insanları məhv elədiniz. Tərtər hadisələrində günahsız yerə əskərlərimizi lomla zorlatdırdınız, öldürtdürdünüz. Onlara xain ad verdiniz. Eləcə də Gəncə işinə gəlsək, bir dənə bütün gəncəlləri terora məruz qoydunuz. Sizin kimi prezident olmasa ondan 1000 dəfə yaxşıdır. Balaca uşaq belə Azərbaycan hakimiyyətinin başına belə gəlsə, inanın mənim bu sözümə ki, sizdən 1000 dəfə gözəl ölkəni idarə eləyər. Ən azı körpələrin haqqını yeməz. Ən azı heç kimin haqqını yeməz. Sizi təyin elədiyiniz məmurlar Azərbaycan xalqına büyükləri qan utdurur. Və siz özünüz yaxşı bilirsiniz ki, Azərbaycanda bütün insanlar büyükləri aclıq və səfalət içindədirlər. Körpələrimiz büyükləri ac yatırlar. Və 190 manat məmurinat verməliydiniz. Onu da vermədiniz. Siz xain deyilsiniz. Bəs nəsiniz? Buradan əziz Azərbaycanlılar, sizə səslənirəm. Bundan böyük təhqir varmı? Bundan böyük işgəncə varmı? Siz SMS-lə çölə çıxırsınız. Bu nə deməkdir? Müxalifəti İlham Əliyev iflic vəziyyətinə salıb bu dağa. Bütün siyasi fəallar həbs olunur. İşgəncə altında qalırlar. Elvin İsayevi Ukraynadan oğurladılar, gətirdilər Azərbaycana. Bir də Azərbaycanda işgəncə vəziyyətindədir. Biz nə qədər susacaq? Biz nə qədər dözəcəyik? Biz bir millət kimi nə vaxt anlayacaq ki, bizim özümüzdən başqa dostumuz yoxdur? Nə Türkiyə bizim dostumuzdur, nə Rusiya, nə İsrail, nə Amerika. Biz yalnız Azərbaycan xalqı olaraq birləşməliyik. Bəli, içərimizdə xainlər var, meşə çaqqalsız olmur. Və o xainlər də vaxt gəlib, zaman gələndə artıq ayılacaqlar ki, həqiqətən də yanlış yoldaydılar.
İlham Əliyev, xalqın yaxasını bırax, xalqın belindən düş. Blogerlərə təziqlər yenə də davam edir. Çünki blogerləri izləyənlər çoxdur. Və siz elə bilirsiniz ki, mən öz adımdan danışıram, hansısa milyardlarla, hansısa milyonlarla, hansısa təziqlərlə siz blogerləri susdura bilərsinizmi? Xeyr, əsla. Biz bu yola bilmişik niyə girmişik. Çünki Azərbaycan xalqını müstəqil etmək istəyirik. Bizim bir amacımız var. Azərbaycan xalqı xoşbəxt yaşasın. Azərbaycan körpəsi xoşbəxt yaşasın. Mənim heç bir vəzifə iddiam yoxdur. Onun heç xəyalıma da belə gətirmirəm. Ancaq mənim bir məqsədim var ki, bu erməni rejim səninlə bir yerdə getməlidir və Azərbaycan xalqı rahat yaşamalıdır. Hər birinizə minnətdaram. Hüseyin TV kanalını vırsalar da Hüseyin TV Live kanalında bizi izləyə bilərsiniz canlı yayınlarımızı. Paylaşın, dəstək olun. Hər bir Azərbaycanlı bir-birinin yanında birləşməlidir və bu rejimi devirməlidir. Minnətdaram.